Televizorda atom bombasının atılacağını eşidən adam arvadıyla bir yerdə evlərinin altındakı sığınacağa yönəlir. O sırada bir partlayış baş verər və adam dərhal sığınacağın qapısını bağlayar. Bu qapı bağlandıqdan sonra 35 il boyunca açılmayacaq şəkildə düzəldilib. Bu ailə artıq bundan sonraki 35 ilini bu sığınacaqda yaşayacaq. Partlayışın qaynağı isə atom bombası yox, sadəcə kontroldan çıxmış bir təyyarənin qəza ilə ailənin həyətinə düşməsi idi. Bir müddət sonra ailənin bir uşağı dünyaya gəlir. Oğullarını böyütmək və həyatlarını davam edir. Demək üçün sığınacaqda hər cür şərait var idi. Burada özlərinə ait supermarket kimi ərzaq depoları, balığı yetişdirmək üçün hovuzları və hətta bitkiləri üçün istixanaları var. Zaman sürətlə keçər, oğulları böyüməyə başlayar. Ailəsi oğlanı çöldəki dünyaya hazırlamaq üçün burada təhsil verib yetişdirərlər. Və uzun çəkən dərslərin və zamanın ardından oğlanın bugün 35 yaşı olur. Və tam da bugün dəmir qapı öz-özünə açılar. Oğlanın anası nəhayət ki, yuxarı çıxacaqları üçün çox həyəcanlıdır. Atası zəyində qoruyucu kostyum geyinib 35 ildən sonra yuxarıdakı həyatı yoxlamaq gedər. Bu adam sığınacaqdan 35 il sonra ilk dəfə çölə çıxır və keçmiş dəbdəbəli evinin əvəzinə qırıq sökük xarabayla qarşılaşır. İnsanlar zibil qarışdırıb ona zarafatla silah doğruldur və sonra trans bir qadınla rastlaşır. Adam trans qadının atom bombası nəticəsində mutasiyaya uğradığını düşünür və sığınağa ailəsinin yanına geri qayıdır. Çöldə insanların dəli olduqlarını, hətta radiasiyadan iki cinsiyyətli insanlar yarandığını deyir və sığınağda bir 35 il daha yaşamalı olacaqlarını düşünür. Lakin arvadı yeməklərin qutaracağını düşünüb oğlanı yuxarıya ərzaq almaq üçün göndərir. Oğlan yuxarıya qalxır və həyatında ilk dəfə səmanı görür. Biraz irəlilədikdən sonra ilk dəfə pərqli rəngdə bir insanla qarşılaşır. Onun üçün hər şey təzə gəlir. Pul götürmək üçün bir dükana girir və əlindəki 1962-ci ildən qalmış beyzbol kartlarını satmaq istədiyini deyir. Dükan sahibi isə oğlanı aldatmaq istəyib ucuz qiymət təklif edir. Bu anda dükandakı bir qız oğlana kartların milyon dollar dəyərində olduğunu deyir və oğlanla qız orada tanış olaraq dükandan çıxırlar. Bir neçə gün bir yerdə keçirdikdən sonra qız oğlanın özünü qəribə apardığını görür. Oğlan qıza atom bombası atıldıqdan sonra 35 il boyunca bir sığınacaqda yaşadığını deyir və qız oğlanın dəli olduğunu düşünüb bir psixiatr həkim çağırır. Həkimlər oğlanı aparmaq istəyəndə oğlan bir şəkildə əllərindən qurtulub qaçır və ailəsinin yanına geri qayıdır. Qadın etdiyi əməlindən peşman olub oğlanı axtarmağa çıxır və oğlanın qaldığı otelə gəlir. Oğlanın otağında 1960-cı ilə aid böyük şirkətlərin hissə sənədlərini tapır. Bir jada bu sənədlərin həqiqətən də keçmişə aid olduğunu və milyonlarla dollar qiymətli olduğunu öyrənir. Qız oğlanın doğrudan da 35 il bir sığınacaqda qaldığını və dəli olmadığını anlayır. Uzun müddət onu axtardıqdan sonra təsadüfən oğlanı yol kənarında tapır. Oğlan qızı sığınacağa ailəsi ilə tanış olmağa gətirir. Sonra əllərindəki hissə sənədlərini satıb ailəsi üçün keçmiş evlərinə bənzər bir ev alır. Oğlan nəhayət ki, atası ilə danışır. Ona atom bombasının heç vaxt atılmadığını və sığınacaqda boşu boşuna 35 il keçirdiklərini deyir.